Tayvanın şimal-şərqi və cənub-qərbi ətrafındakı sulara bir neçə Dongfeng ballistik raket atıb. Yenyavaz.com xəbər verir ki, bu barədə Tayvanın Müdafiə Nazirliyi məlumat yayıb. Reuters agentliyinin məlumatına görə, buraxılışlar yerli vaxtla saat 13:56-da başlayıb. Həmçinin bildirilib ki, yerli vaxtla saat 14:00 radələrində Çin sahillərində yerləşən Tayvanın Matsu adaları yaxınlığında Çin tərəfindən iki raket buraxılıb.